Qarabağın futbolçuları getdikcə bizdən daha çox Azərbaycanlıya oxşuyurlar. Bugün günorta saatlarında Qarabağ futbol klubunun futbolçusu olan Juninho Vieira Bakıda dönərxanaların birində dönər alarkən görülüb. Daha doğrusu desək, lavaşda dönər yiyib kol içib. Sonra da dönərini yeyə oradan uzaqlaşıb. Sözün açığı videonu görəndə heç təəccüblənmədim. Çünki biz Azərbaycanlılar Bakıya Neymar belə gəlsə ona da dönər yedizlərik. Ümid edirəm ki, Juninho da bu dönərin dadını bəyənir.